Dekabrın 10-da Azərbaycan müstəqillik tarixinin ilk qələbə paradını keçirəcək. Azadlıq meydanında keçiriləcək hərbi paradda Azərbaycan Silahlı Qüvvələrinin 3000 nəfərdən artıq şəxsi heyəti, 150-ədək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş etdiriləcək. Paradda həmçinin vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qismi də nümayiş olunacaq. Sentyabrın 27-sindən başlanan 2-ci Qarabağ müharibəsində işğal altında olan şəhər və rayonlarımız Azərbaycan ordusunun gücü və qüdrəti sayəsində işğaldan azad edildi. 5000 kvadrat kilometr ərazi isə döyüş meydanında heç bir güllə atılmadan, şəhid vermədən Azərbaycanın siyasi meydanındakı qələbəsi ilə qaytarıldı. Bu qələbə ilə Azərbaycan dünyaya sübut etdi ki, özünün pozulmuş hüquqlarını özü bərpa etmək iqtidarındadır. Qeyd edək ki, bu qələbənin əldə edilməsində Türkiyənin Azərbaycana göstərdiyi mənəvi dəstək də danılmazdır. Dekabrın 10-da keçiriləcək zəfər paradında Prezident İlham Əliyev ilə yanaşı, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da iştirak edəcək. Bununla bağlı bugün Türkiyə lideri Prezident İlham Əliyevin dəvəti ilə Bakıya gəlib. Səfərdə onu həyat yoldaşı, Türkiyənin dövlət və hökumət rəsmiləri müşayiət edir.